ben kəsirəcəksin sırzağını. Sübrən adı, ben sütəmər balamı, gəmrim də balamı. Ben de balamı yandım, gəmrisini balamı yandım. Buna gələnlər hamısı ilə və bundan dərsə təkdirən məktəbxandı bu asabat iqtiqar edən zaman bu qatəmlərə. Mən özüm bu rozəni oxumazdım, ədili də qəbul eləmiydim. Deydim, Rubab Sadə xanım da olur, İmam Hüseynin əyalidir, Rubab bu işi görməz. Amma bu Hüseyniyənin həqqini and olsun, bu oxuduğum Rubabı and olsun. Çün, özü də deməyəcəyəm, bir dəfə qor vermişəm onu, bir dəfə demişəm aşura düşün. Demişəm orada da deməyəcəyəm, deməyəm də. Bir dəfə nənəm, öz nənəm evdə əyləşmişdir. Nə oldu, nə söz dedi, onu deməyəm. Fəqət istəyəm o əsli qəziyyə yaparasam, o mahəsəli qəziyyəni istəyəm sənə deyəm, cüz'iyyatına keçməyəcəyəm. Əyləşmiş yox nənə bala evdə, elə biraz xanım rubabdan oxudum. Ağladıq, öz başına gəldiyi işi mənə danışdı, bildim bu rozə yalandır, bildim nənə elə. And olsun dedim, keçdi sahibinə, xanım rubabdan, özü danışdı mənə. O dedim, çocuğu yatın demişim, demeyeceğim. Fakat bana dedi, Ali Rıza, o iş olandan sonra ben ağlamadım. Dedim, ben eynedim. Dedim, melədim bana. Dedi, Ali Rıza, ağlamadım, melədim. Ay, o çocuğu suyu. Çok şerif, pest olan, ben ağlatmadım. Ben eynedim, sözü gelen hükümet ehliyem, yok. Amma Hüseyin yaraları var, dozu dərbədər olduq o gecədə. Nənə bala ağladım, sözüm yox. Bax, bu rozəli deyə. Hər kəs də iradəli eləşir. Səcilədin, düşdüm qabağa. Dedim, nənə, avaradın amma. Qardaşım yerindən bilə, əməliyyətlərin yerindən bilə. Nədən üçün orta çağı babamın yapmadı kemələ Dəhrələndir Deyin nənə bana gəliyor Səkilədir qabağa Babla gəliyor Nənə hər yerə gəlir Balasına görə Valla hər yerə gəlir Mənə baxsın abi Səkilədir Görsətdim varmadım Nənə baba balaca gəldi, o dadaşı məni əzgərin gəldi. Deyə belə bağarda gördüm nənəmin dizləri yaxsın. Yıxıldı yenə, sürünə sürünə, özü saldı bala gəldi. Uşaq deyir mənə, gələk bunu bətər alasan, aşur yazan ağrıyan. Deyin, nənəm gördü, qəbri qıcaqladı, belə məcərin çağladı. Deyin, gördüm, cədə saxladı. Deyin, gördüm, nənəm çaldı, kəbir dilə çəhdi başına. Çaldı, kəbir çəhdi başına. Oxşadı, ağladı, ağladı. Birdən gördüm, biraz da çadrasın gətirdi qabaqlı. Tamam üzünü tutdu. Qulaq asanda gördüm, day nənənin səsi gəlmədi. Dedim, Allah əbbən, kaşmək qardaşımı gəldi gözəmədi. Mən nənəm qırlar, gəlçən nənəm öldü, day səsi gəldi. Hazır sadiyə mənə! Mən dedim, Allah əbbən, nənəm öldü, kaş gəlmədi, kaş gözəmədi. Bir mənə baxdı, əbbən, qırlar edirsə. Ay, tamam, tamam, bana şələbi mənə, usuna iqnət qiqəti deyəm, nənəm də mənə belədir. Səkilədir, gəldim qabağım, yavaş canı demirlə, çağım, kəbir kəmal edəm. Gördüm nənəm, sinə sınalı mənə. Thank you.
Nene, küsmüşem.
Gelmez yine.